Rövşən Ulduzxanoğlu. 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 Etiraf et. Etiraf et. Gözəlim, məni sevdiyini de, etiraf et. Bununla bizim sevgimizi biraz da saf et. Gülsün üzümüzə sevgi timsalında ömür. Qıyma ki, sənsizlik qismətim olsun. İnsaf et. Küsmə həyatdan, düşsən də min bir dərdə könül, sevgidən güc alıb, sev cananı, inkişaf et. Rövşən, çox düşünmə, çaşarsan canan inciyər, bu şeirini də o gözəl yarına itaf et. Bu şeirini də o güzel yarına.